Şəhərin kənarında, yolun lap qırağında bir bağ var idi. Bağın qabağında kiçik bir bağça və çiçəklik var idi. Bunların dövrəsinə taxtada rəngli bir bar çəkilmişdi. Bağın yaxınlığında, arxın lap qırağında, yumuşaq yaşıl otların içində xırdaca bir çoban yastığı çiçəyi bitmişdi. Günəşin şahları yaraşlı bağ çiçəkləri kimi onu da sindirir və oxşayırdı. Bizim çoban yastığı çiçəyi də hər saat boy atıb böyüyürdü. Bir səhər onun göz qamaşdıran xırdaca ağ ləçəkləri açılıb, onun günəşə bənzər sarı taleciyini şüa kimi dövrəyə aldı. Çoban yastığının heç vecinə də gəlmirdi ki, onu qalın otların arasında heç kəs görmür və o bilə adi və gözə görünməz bir çiçəkdir. Yox, o hər şeydən razı idi. Çiçək üzünü günəşə sarı çevirib onu tamaşa etməkdən ləzzət alır və haradasa göğün uca qatlarında ötən torağayın nəğmələrini dinləyirdi. Barının o tərəfində çoxlu dikbaş və lovğa çiçəklər bitmişdi. Onların ətri nə qədər az idisə, lovğalıqları bir o qədər çox idi. Onların heç biri barının otağında bitmiş xırdaca çoban yastığının çiçəyini saymırdılar. Amma çoban yastığı tez-tez onlara sarı boylanıb baxır və belə düşünürdü. Onlar nə yaraşıqlı, nə qəşəkdir, nə yaxşı ki, mən onların yaxın yerdə bitmişəm və bütün bu gözəllikləri görürəm. Çoban yastığı ilə bunları düşünürdü ki, birdən turaqay brrrr eləyib birbaşa aşağı indi. Amma bağın içinə şəqayək və lalə çiçəklərin yanına yox, birbaş otların üstünə sadəcə çoban yastığı çiçəyinin yanına qondu. Çoban yastığı sevindiyindən özünü itirdi ki, heç bilmədi nə düşünsün. Çoban yastığı çiçəyə elə xoşbəxt, elə şad idi ki, heç deyiləsi deyil. Quşçuğaz onu öpdü, ona bir gözəl nəğmə oxudu, yenə də mavi göylərə ucaldı. Bu vaxt bağın içində bir qız göründü. Onun əlində parıldayan bir bıçaq vardı. Qız lalə çiçəklərin yanına gəlib, onları bir-bir kəsməyə başladı. Çoban yastığı çiçəyə heyfsləndi. Ay aman, daha onları işi bitdi. Qız çiçəkləri dərib getdi. Çoban yastığı isə sevindi ki, barının bu tayında, otların içində bitmişdi və burada onu heç kim görmür. O öz bəxtinə şükür etdi. Gün batanda isə ləçəklərini yığıb yatdı. Səhər çoban yastığı çiçəyi öz ləçəklərini açıb onları əl kimi havaya və işığa sarı uzatdıqda yenə torağanın səsini işitdi. Quşçuğaz ötürdü, amma elə qəmli ötürdü ki, yazıq quş tələyə düşmüşdü və indi açıq pəncərədən asılmış bir qəfəsin içində idi. Onun xırdaca ürəyi çox dərdli, çox kədərli idi. Ah, o əsir idi. Çoban yastığı əsir quşa ürəkdən kömək etmək istəyirdi. Amma necə etsin? O ancaq yazıq quşçuğaz barəsində düşünür və ona heç cür kömək edə bilmədiyindən dərd çəkirdi. Birdən bağçadan iki oğlan çıxdı. Onların birinin əlində iri bıçaq var idi. Oğlanlar düz çoban yastığı çiçəyinə sarı yönəldilər. Bax, buradan biz üst torağımız üçün bir parça otlu torpaq kəsib apara bilərik. Deyə oğlanlardan biri bıçağı yerə soxub dörd bıçaq bir otlu torpaq parçası kəsməyə başladı. Çoban yastığı çiçəyi də bu torpaq parçasının da ortasında idi. Çiçəyi qopar, deyə o biri oğlan dilləndi. Çoban yastığı çiçəyin qorxudan lap ürəyə düşdü. Onu qoparsalar ölüb gedəcəkdi. Axı o yaşamaq istəyirdi ki, qəfəsə, yazıq əsir quşun yanına girə bilsin. Yox, yaxşısı budur, qoy qalsın, deyə birinci oğlan cavab verdi. Belə daha da gözəldi. Beləliklə, çoban yastığı çiçəyi qəfəsin içinə, torağanın yanına girə bildi. Yazıq quşçuğaz ucadan oxuya-oxuya öz əsirliyindən şikayətlənir, o yan bu yana çırpınır, özünü qəfəsin dəmir millərinə vururdu. Quşçuğaz şikayətlənirdi, burada su yoxdur, onlar mənim üçün su qoymaq unudublar, mənim boğazım quruyub, od içində yanıram, bədənim ucunur. Torağay az açıq sərinləmək üçün dimdiyini nəm və sərin torpağa soxdu. Bu zaman o çoban yastığı çiçəyini gördü, ona baş əydi, onu öpdü və dedi. Yazıq çiçəkçiyəz, sən də burada solub gedəcəksin. Quşçuğaz susuzluqdan üzülmüşdüsə, ancaq çoban yastığına toxunmurdu. Yalnız bütün otları qırpıb qurtarmışdı. Budur, axşam da oldu. Amma yazıq quşçuğaza heç kəs su gətirib gəlmədi.
Onda quşcuğaz öz gözəl qanadlarını salladı. Onları qıc olmuş kimi bir neçə dəfə titrətdi və bir neçə dəfə şikayətlə çibildədi. Su, su. Sonra onun xırdaca başyanı əldi və qəmdən, əziyyətdən ürək yəzi parçalandı. Çoban yastığı dünənki kimi öz ləkərlərini yığışdırıb yata bilmədi. O da gəmgin və xəstələnmiş bir halda başını aşağı salladı.